Azərçayın təqdimatında Azərçay YouTube kanalında yenidən hamınızı salamlayırıq. Rilaya və Tural, xoş gəlmisiniz. Dirəm dəyişmə, öz həyatımı dəyişim. Belə də başladım. Gün olar, gündüz olar, gündüz olar, şəfəqə yar düz dünya. Yalqız, yalqızam, yalqız, bu dərəni. Bildiyim qədər sən mahnılar da yazırsan. Görürsən ki, bu sənin musiqindir. Yəni, bununla daha özü yaxşı göstərirsən. Bir də müğənni özünü hiss eləməlidir, görməlidir. Timur müəllim mənə deyib ki, bu sənin mahnı deyil, bu ancaq kişilər ifa elə bilirlər. Çox gözəl ifa elədim bu mahnını. Qadınlar istəsə hər şey də çox öndə ola bilər. Özündən razıyam. Mən Azərbaycan mahnılar oxuya bilirəm. Özünüzə çox yaxşı baxın. Sağ olun.